Bakıda ana və az yaşlı övladı 7-ci mərtəbədən yıxılıb. Hadisə paytaxtın Nizami rayonu Qara Qarayev 116 ünvanında yerləşən binada qeydə alınıb. Belə ki, Nizami rayonunda yaşayış binalarının birində 7-ci mərtəbədən 6-cı mərtəbəyə yıxılan körpə və onun ardınca özünü atan anası kliniki tibbi mərkəzə yerləşdirilib. Bu barədə mərkəzin mətbuat katibi Elnur Hidayətoğlu məlumat verib. Onun sözlərinə görə, hər iki şəxsə ilkin tibbi yardım göstərilib, həyatları üçün hər hansı təhlükə yoxdur. 2020-ci il təvəllüdlü körpədə ümumi səthi travmalar və sıyrıqlar aşkarlanıb. Körpəyə dərhal ultrasəs müayinəsi edilib və hər hansı daxili zədələr aşkarlanmayıb. Hazırda vəziyyəti stabildir. 1995-ci il təvəllüdlü anada müəyyən əzik və kiçik travmalar müşahidə olunub. 20 həftəlik hamilə olan qadına ilkin tibbi yardım göstərilib, ultrasəs müayinəsi edilərək mərkəzin doğum ginekologiya şöbəsinə köçürülüb. Vəziyyəti kafi qiymətləndirilir.